Polşanın Bıqdoş şəhərində 23 yaşadək güləşçilər arasında dünya çempionatı keçirilir. Yarışa yollanan millimizin heyətində gəncəli güləşçi də var. Noyabrın 26-sına dək davam edəcək mundialda Gəncə pəhləvanı Murad Süleymanov da mübarizə aparacaq. Sərbəst növdə 74 kilogramda güləşən Nizami Yurdunun yetirməsinin bu yarışda mükafatçılar sırasına düşəcəyinə inan böyükdür. Bu cür yarışlarda çox vaxt fəxri kürsüyə yüksəlməyi bacaran Süleymanov Polşada da medal qazanmaq üçün döşək üzərinə çıxacaq. 22 yaşlı pəhləvan mübarizəyə yarışın son günlərində qoşulacaq. Murad Süleymanov kişilər arasında Avropa çempionatının gümüş medalçısı olub. Süleymanov həmsinin gənclər arasında qitə yarışının qalibi, gümüş və bürünc mükafatçısıdır. O, bir çox beynəlxalq turnirlərində müxtəlif əyarlı medallarına yiyələnib. Qeyd edək ki, ilk dəfə təşkil edilən dünya çempionatında yığmamız hər üç növdə təmsil olunur.